Fərs müəllim, Bakıda keçirilən 1-ci Avropa oyunları başa çatdı və biz e, möhtəşəm bir açılış mərasimini izlədik, eyni zamanda bir bağlanış mərasimini izlədik. İstəyirdim e, idman bayramının gənclərin təfəkkürünə təsiri ilə başlayaq. Azərbaycan gənclərinin biz həmişə gileyləndir ki, qəhrəmanları kimlərdirlər, kimə oxşamaq istəyirlər. Heç bir ciddi sənəti olmayan müğənnilərə bənzəmək istəyir Azərbaycan gəncliyi. Bu gün nə qədər bizim qəhrəmanlarımız Bu oyunların qəhrəmanları, tutaq ki, İlham Zəkiyev olsun, Rafail Ağayev olsun. Bu insanlar nə qədər bizim gənclərin qəhrəmanlarına çevrildirlər. Buyurun. Bilirsiniz, mən e, xalqımızı təbrik edirəm bu möhtəşəm tədbirin keçilməsi münasibətilə. Çünki e, təşəbbüs bunu tədbir iştirakçıları deyil, yəni idmançılar və yaxud da hazırlayana deyil. Ümumiyyətlə xalq normal şəkildə çəkbaş üstün ciddi şəkildə dəstək verdi. Mütəşəkkil bir xalq dəstəyi oldu və hər şey çox gözəl hazırlanmışdı. Həm təşkilatçıların təqdimat mərasimlərindən tutmuş ta sona qədər hüquq mənzor orqanların işi, məmurların işi, könüllülərin işi, idmançılarımızın işi və s. Ehtimal edirdiz bu qədər? Açığı mən e, yaxşı məndə şey təəccübləndim. Yəni Aha. bu qısa zaman ərzində bu qədər möhtəşəm bir işin görülməsi çox e, təqdirəlayiq hal idi. Məxfusi ilə əhali nöqtəyə nəzərən soruşdum de, ki, yəni, ehtimal edirdizmi e, bu cür yanaşmaları? Açığı yox, mən məsələn ən çox nigaran çıxım ondan idi ki, bəlkə Ə, tədbirin ə, müəyyən ə, tərəflərinə kölgə salınacaqdı. Bizim əhalinin davranışında və ya da hazırlıqsız yaxınlanacaqlar. Narahatlıqlar var. Amma göründüyü qədər ə, yenə də biz imza qoya bildik ki, biz çox mütəşəkkil bir xalqıq. Təsadüfən bizə 88-ci ilin xalqı adı verməyibmişlər. Biz o ə, mahiyyətdə və o formada qalırıq. Ə, və gənclərimiz ə, nə qədər ki özlərinə başqa yerdə bir nümunə axtardılar. Artıq gənclərimiz nümunə çevrildilər. Siz bayaq çox doğru qeyd elədiniz. Artıq idmançılarımız kiməsə oxşamaq yox, gənclərimiz o idmançılara oxşamaq yarışını çıxdılar. Əslində onlar çempionlardılar, dəfələrlə dünya çempionu olan insanlar var, sadəcə cəmiyyətdə bu qədər populyar değildilər. Hər deyildilər, halda mən bu cür təbii, ehtimal edirəm, amma bu idman çox ciddi şəkildə bir tanıtma mərasimi oldu. Prezidentin özünü də çox ciddi şəkildə dəstək verməsi, idmançılarla birbaşa protokoldan kənar kontakti, çox səmimin bir münasibəti Azqal atövlət qədər sən bir münasibəti, ona sevinməsi, yarışlarda iştirak etməsi də gəslərə xeyli stimul verdi. Yəni onlar gördülər ki, Azərbaycanı təmsil edən, onun bayrağını qaldıra bilən hər kəs Azərbaycanın öz, özü bir bayrağa çevrildi. Çünki him də bayraq da mübarizədə yaranır. İdman da mübarizədir. O mübarizədə hər dəfə qalib gələndən sonra himnin səslənməsi və Azərbaycanın özünün başucalığı idi. Ona görə mən düşünürəm ki, idman sahəsində olan bu uğurumuz kəslərimiz üçün, kəsliyimiz üçün və gələcəyimiz üçün çox ciddi stimul oldu. Biz xarici özümüzü necə təsdiq elədik başqa məsələdir, amma daxili auditoriya üçün də, daxili alam üçün də biz artıq yeni bir qorallar, yeni bir qaydalar cicəbildik ki, biz özümüzün üzərində sualları həmişə verəyə qoyuruq. Xarici verdiyimiz mesajlar nə idi, daxilə verdiyimiz mesajlar. Əlbəttə. Mə məsəl üçün orada bağlanış mərasimində bir Simurg quşunun yanması göstərildi. Birincisi Simurq quşu ilə bağlı o əfsanədə göstərilir ki, ona axtaran quşlar düzənlikdə yığılırlar, hamısı bir yerdə olanda Simurğun ruhu orada olur. Yəni birlik axtarışı ruhudur. Bu həm xarici verilən bir nümunə idi ki, biz qlobal dünya və vahid ailə şəklində yaşamğa istəyirik, həm də Azərbaycan cəmiyyətinin özündə bir birlik simvoluydu. O Simurq quşu göstəriləndə telefon işıqları ilə bütün 68 min insanda dəstək verildi. Yəni o birlik məsələsini 2 Mənahat o da o nümunə olaraqdan veril verilə bilirdi. Ümumiyyətlə ssenari çox zəngindir. Onun fəlsəfəsi çox dolğun idi. Və bütün məsələlərdə milli bizim elementlər hamısında qırmızı xətt kimi keçirdi. Bu çox gözəldir. Biz bir... o detallara toxunarıq, Nərəc müəllim. Bir-bir mən istəyirəm ki, orada hansı elementlər var idi, daha çox bu toy üzərində qurulmuşdu. Bunlar Azərbaycan mədəniyyətini dünyaya necə çatdırır bu detallara toxunaraq? İstəyirdim xüsusi olaraq İlham Zəkiyevin obrazına, biz para olimpiyanın rəmzi olan Azərbaycan para olimpiyacılarının rəmzi olan İlham Zəkiyevin obrazına diqqət edəsiz. Bir döyüşçü, bir qazi və bir idman sahəsində bir qəhrəman. Onun ümumiyyətlə məşəli yandırmağa seçilməsi çox mühim bir məsələ idi. Yəni bir Qarabağ qazisinin açılış, açılış mərasimində məşəli yandırması mühümdü və sonucları olaraq da qalıb-qalib qızıl medal alması da özünün cəhdilə çox mühüm idi. Yəni əslində Qarabağ döyüşçüsü gəlib bir idman oyunlarını başladır və sonra da qalib gəlir. Himn çalandı onun özünə əsas obrazlardan biri əsas oldu. Özünə əsas obrazlardan biri oldu. Yəni bəlkə bu ssenariləşdirilməmiş bir şey idi. Onun o duyğuları, həyəcanla himn oxuması və s. B. Biraz da o nəzarət təsuruc Azərbaycan insanları potensialını müharibə qoymağa yox, daha çox dinc quruculuğa qoymağa, bəşərləyə xidmət verməyə hazır olan bir potensialı vardı. Amma bizim iradamızdan asılı olmadan bizim müharibə cəlb eliblər, ərazilərimizi işğal eliblər və belə övladlarımızı sağlamlığını orada qoymaq məcbiyyətindədildilər. Bəşəri ənənələrin qorunması üçün, idmana töhfə verməsi üçün onların sağlamlığı itir. Yəni biraz da bu varidə məsələnin içərisində. Çünki bax orada bir element vardı, xalçanın və biz ilmlərin göstərilmə elementi vardı. Orda əslində nə göstərilirdi? Mədəniyyətlərin müxtəlifliyi. Biz müxtəlif mədəniyyətlərin birliyini axtaran bir xalqı Azərbaycan xalqının mədəniyyəti müxtəlif etno dostların yaratdığı mədəniyyətlərdən ibarətdir. Dünya onu istəyirsə və bu günlər istə şək tərəfdaşlıq proqramlarında olsun, başqa inteqrasiyalarda olsun, daha çox o mədəniyyətlərin gəlişməsi, birləşməsi, inteqrasiya olunmasını axtarlarlar. Amma çox təəssüflər olsun ki, biz həm əməldə, həm də bu açılışda da bunu göstərməyimizə baxmayaraq Elə bu açılış mərasimində də bizim bizə qarşı bəzi beyan təəssüflər, çox anormal davranışlar ortaya qoydular. Onlar özləri səs verib Azərbaycanın boyundan keçilməsinə e, səs verən bir ölkə olmasa baxmayaraq, onu boykota çağırmaq qədər cəhd elədilər, gözdən salma kampaniyaları aparmağa cəhd elədilər, haqqımızda bu ərəfədə anormal qərarlar verməyə cəhd etdilər. Avropa Şurasında Azərbaycanın haqqını tapdalyan bir neçə mə məsələni gündəlikdən çıxartmağa çalışdılar, qətnamədən totalı Qarabağın işğal olunması, ətraf ərazilərin işğal olunması çıxmağa çalışdılar. Yəni Ermənistan monoetnik bir dövlətdir. Onlarda o xalça prinsipi yoxdur, dilmələr yoxdur. Mədəniyyətləri başqey etnoslar mədəniyyətindən formalaşmayıbdı. Onlarda müxtəlif etnoslar yaşamır, başqa dinlər yoxdur. Amma Azərbaycan da bu vardır. Mən onu niyə bir daha ora gətirirəm? Siz dediniz kimi İlham bəyin, İlham Zəkiyevin obrazında Azərbaycan biz potensialımızı bəşəriyyətin inkişafına, vahid mədəniyyətin formalaşmasına gücümüzü ora idmana verə bilərik, amma bize problemlərlə qarşı-qarşı qoymuşdu və belə potensialı bir insanı kimsə qolundan tutub bura gətirib. Bu belə olmalı değildi. Və buna baxmayaraq biz insanlarımızın qolundan tutub o üçdə kürsülərə gedə daşmaq gücündə olan bir dövlət də deyə bilərik. Və prezident onunla bərabər kürsə çıxmaqla ona göstərdi ki, mən Qarabağ döyüşçülərindən bir yerdəyəm. Onlara sahib çıxıram və bu döyüşçülərlə bir yerdə də vətənin xəyrinə çıxmaq imkanlarımız var. Yəni sizə görə bizim idman oyunlarına milyonlarla vəsait sərf etməyimizin cavabı budur. Əlbəttə də dəyərdi. Mən deyim ki, sizə Və bəzən bunu vəsaitlərlə bağlı müxtəlif anormal çıxışlar eləyirlər. Təkcə Avropanın və Amerikanın bir çox qəzetlərində adi bir məqalə çap etmək üçün fantastik rəqəmlər lazım olar. Amma Azərbaycanında bu gün minlərlə nə jurnalist gəl gəlmişdirsə, yüzlərlə televizya müxtəlif 50-dən çox deyəsən, Avropa ölkəsə, hətta 100-dən çox Avropa ölkəsinə translyasiya eləydilərsə, bu informasiya axını idi və bunu təşkil etmək üçün o vəsaitdən qat-qat artıq vəsaiti başqa va sərfləsə mümkün deyildi. Bu bir vəsildir, bu imkan idi. Bu imkandan Azərbaycan normal şəkildə istifadə elədi və o vəsaiti bu məsələlərə qoymağa dəyərdi və mən hesab edirəm ki, Azərbaycan bir pasportunu, öz kimliyini bir daha ortaya qoya bildi, özünü təsdiq eləyə bildi. Nə də təbliğlərlə olmasa bax məra Azərbaycan mən varam, qüdrətliyəm. Mən gerçəkdən əməkdaşlara axtarım, gerçəkdən bəşəriyətə xidmət edirəm və bəşər dəyərlərinin formalaşmasında öz dəyərlərimi ortaya qoyuram deyə bilər. Orada bir element vardı bəlkə gördünüz. Qız qalası simvolu. Sim Bəli, yaşarışdı. mən istəyirdim. Eyni zamanda onun Qız davamında da Qız qalası simvolu gedir və yerinə əmələ gətirir. O transformasiya siyasətinin göstərsidir. Yəni biz e, müasir, modern dünya inteqrasiya olmaqda maraqlıyıq, amma biz ananələrimiz üzərində, mühafizəkarlığımız üzərində, bəşərlət indiyə qədər verdiyimiz o tarixi ənələrimizi itirmədən bəşərlətə yeni, modern bir şəkildə verməyə hazırıq. Biz onu 18-20-ci illərdə demokratikada quranda da sübut eləmişdik. Açılışda o tərəzdə qadın, kişi simvollarının olması və bərabərlik göstərməsinə qoymuşdu. Mənə elə gəlir ki, çox mükəmməl bir ssenaridir və mən e, Mərhəban xanımə təşəkkür edirəm ki, açıq mənə təəccüblü gəldi ki, <coughs> bir xanımın bu böyükdə nəhəng bir sistemi e, belə saat mexanizmi kimi şəsalmasından sonra belə gözəl bir ki mənzərə çıxdı ortaya. Və mənə e, qərbə gəlinən bir doldu ki, bizim hüquq mühafizə sistemləri, könüllülər, xalq özü, məmurlar o qədər normal işlətdilər ki, deməli bizim potensialımız var ki, ölkənin bütün problemlərini qısa zamanda həll edə bilərik və inanıram ki, belə də olacaq qalarının ön planına çıxması üç butanın Bə istəyirəm ona sizin həm münasibətiniz olsun. Buta, o, sarı bəli, sarı bizim, gəlin. Açılışda da var idi, bağlanış mərasimində də. Və biz qədimliyimizə sirayət edən bir element olduğu qədər də müasir bir element də artırmışlar orada. Altı güşəli, deməli, işıq xalqələri gətirmişlər bura. Bu işığın ən kiçik zərrəciyinin DNT şəklində formalaşıb altı yerə klassik bir bu yanaşmadır. İşıq verməsini göstərirdi. Azərbaycan ondan sübut eləmək istədi. Göstərirdi ki, biz təkcə Avropanı enerji təhlükəsizliyində iştirak edən və enerji qaynaqları verən yox, həm də ümumiyyətlə potensial olaraq, intellekt olaraq da dünya işıq verən bir yerik. Yəni göründüyündən daha dərin. Əlbəttə idi. Göründüyündən daha dərin bir şey bəraq. və əslində Azərbaycan gerçəkdən cək dünya e, elminə, dünya mədəniyyətinə əvəzsiz töhfələr veribdi və verməkdə davam edir və dünyanın yaranışı da olan yerlərdən birsə Azərbaycanıdır. Bunun həm elmi əsasları vardı, həm də bunun tutaq ki, simvolik əsasları da vardı. Yerinin təkindən çıxan ə alovdan götürdüyü məhşəllən prezident sonra bu alovlandı bir şey. Alipdağında od yoxdur axı. Yəni biz əslində belə baxanda bunu həm əməldə, həm şifahi xalq ədəbiyyatından gələn ənənələrlə, həm də bayaq dediyim kimi son model o işi xalqlara göstərməylə sübut elədik ki, Azərbaycan qədim olduğu qədər də müasir dövlətdir və bayrağımızdakı o üç rəng təsadüf deyil. Biz həm də yeni inteqrasiya olunan bir cəmiyyət, həm özümüz qururuq, həm də Avropanı çağıraq. uş Avropa ölkələri özlərinin uzunmüddətli bir bəzi məsələlərdə ənənələri ilə təcrübələrini ortaya qoymağa çalışsa, amma Azərbaycan özünün dövlətçilik tarixi onlardan qat-qat qədimdir. Türk 17 imperiya yaradan bir dövlət millətdir və orada olan mədəniyyət indi də Avropada izlərini qoyubdur və ondan bəhrələnirlər. İndi də bizi öyrənirlər, bizdən bir şeylər götürməyə çalışırlar. Son model e, demokratik dəyərlərin qurulmasında belə Azərbaycan nümunəsini oxşar bir nümunə yoxdur. Azərbaycan qadın-ki bərabərliyi olan vaxtlarda, hətta 18-ci illərdə Avropa da Avropada belə bəzi ölkələrdə bu hüquqların verilməsi var. Yəni bizə indi elə şeylərə sövq eləyirlər ki, təbiq ö bizim üçün qəbul olunmazdı. İstər Hollanda modeli olsun, başqa bir modelləri olsun, amma Avropanın özünü hörmət edən bəzi ölkələri belə o dəyərləri qəbul eləmir, amma bizi qəbilətdirməyə çalışırlar. Söhbət nədən gedir? Mədəniyyətlərin davasından, qafaların yuyulmasından. O mühafizəkarlıq deyənlər bir ifadə var. Baxında pis ifadə deyil. Biz e, tarixən o ənənəmizi mühafizə edə-edə gəlib bujuna çıxmışıq. Ki, o qız qalas simvolunu göstərdik. O olmasa 3 e, alov dilimli binamız da olmazdı. Onun üstündə qurulmuşuq biz, onun üstündə var olmuşuq biz. Ona görə mənə elə gəlir ki, o ezot dilində, simvollar dilində açılış və bağlanış mərasimində Azərbaycan hər şey dedi. Hə, Fələz bəy, mən də üzr istəyirəm. Hə. Bizam da orada bir epizod vardı. Deməli biz göstərdik ki, neft təkcə bizim üçün xammal deyil. Biz onu yalnızsa. O neftdən orada incə sənət nümunələri yaradılırdı. O görürdüz, yəni ə, neft, yəni bu da bir mesaj idi ki, əslində neft bizim üçün təkcə xammal demək deyil və biz onu yalnız satmaq üçün istifadə. Həm də o, bizim mədəniyyətimizin formalaşmasında vəsait iştirak edən bizim belə bir, yəni milli ə, belə deyək ki, e, sərvətimizdir. Sərvətimizdir, bəli. Bizim e, düzdür, o açılış mərasimi, bağlanış mərasimi, oyunlar, qızıl medallar qazanmamız, ümumiyyətlə medallar qazanmamız, bunların yaratdığı bir fərəh hissi var da Azərbaycan da belə bir bayramın keçilməsi, amma ürəyimizdə Qarabağ münaqişəsinin hələ həll olunmaması kimi bir məsələ də istər-istəməz bütün sevinclərinin içində orada dayanır bir e, köz kimi dayanır. Və Azərbaycanlılar mütləq narahat eləyir ki, bütün bunların Qarabağın Qarabağ problemini, Qarabağın geri qaytarılmasına, Qarabağ probleminin həllinə təsirləri. Bilirsiniz, bəzən opponentlərimiz belə bir şey deyirlər ki, bu oyunlar bizə lazım değildi. Bəzi Avropa ölkələri bunu götürmək istəmədilər. Bu oyunlar bəlkə Avropa ölkələrinə lazım değildi, çünki onların Qarabağ problemi üçün problemləri yoxdur. Onların üzərinə bu bucur gəlmirlər. Tatal şəkildə, ayrı-seçkiliyi ilə, ikili standartlarla özgəçliliyi ilə gəlmirlər. Amma bizim o problemimiz vardı və biz dünyaya özümüzü olduğumuz kimi təqdim etməəliyik. Sabah savaşda biz ə, sonuc olaraq Ermənlilərin kapitulyasiyasında mühür basanda dünya ictimai rəyində bizim yerimiz olmalı ki, biz kimidik, nə baş verdi və nəyi həll elədik. Əslında bu oyunlar özləri də Qara Qabağ məsələsinin həlli üçün, ölkəmizin ədalətli status-quo-sunun həlli üçün bir element idi. Bütün dövlətlər idman oyunları olsun, mədəniyyət oyunları olsun keçirəndə özünün bir doktorluq inasına xidmət nəzərdə tutub, təlifkəslik və inkişaf doktorluq inasına. Azərbaycan da onun nəzərdə tutub. Və orada bir simvollaşmış hərəkət oldu. Ölkə prezidentinin İlham Əliyevlə birlikdə minbərə qalxmasında. Bu elə-belə element değildi. Yəni söhbət o, orada sonra him çalınırdı və İlham Əliyevdə, İlham Əliyevdə ikisi də o himi dinləyirlər. Hər bir him döyüşlə, müharibə ilə, qanla, qurbanla əldə olunur. O bir millətin tarixinin musiqi səsidir. Soralar o və hər şey qayda düşdükcə nəğmiyə çevrilir, sevinc nəğməsi və millət onu dilindən ifadə edir. Amma orda o, o döyüşçü, o himni yazan, tarix yazan bir kişi ilə gələcəkdə Qarabağ probleminin üzərinə getmək üçün indidən bəzi hazırlayan bir prezident qucaqlaşdı və minberə çıxdılar, birinci yerə çıxdılar onlar. Mən hesab edirəm ki, bunlar çox əhəmiyyətli məsələlərdir, çox ciddi mesajlardır, həm də dünya çox ciddi mesajlardır. Onu başqa idmançıda göndərməyə olardı bu məşəli yandırmağa prezident başqası ilə də ora çıxa bilərdi. Qızıl medallar alanlar var idi. Ona görə mən düşünürəm ki, bu gəncliyə də çox ciddi bir mesaj verildi. Bizim hamımıza çox ciddi bir mesaj verildi. Bir toparlanmalıq. Kənərdən nə qədər təpkilər olursa olsun, millət olaraq bir yerdə olacaqsa o simək quşu kimi, o simək quşu sonda yanıb dağılır və onun külü yerə tökülür. Amma o toxum kimi tökülür və cücəklər olur. Biz e, 100 ildən bir, 1000 ildən bir e, işqələ məruz qalsaq da sözümüzü deyən və müstəqilliyimizi eldiyən, saxlaya bilən bir xalqıq. Mən hesab eləyirəm ki, Qarabağ məsələsi ilə də bağlı olaraq həm orada sarı gəlin oxunması, Qarabağ qəscin orada işdə çəlməsi, himnin dəfələrlə səslənməsi, bütün musiqilərdə mütləq Azərbaycan elementlərinin öndə tutulması milli alətlərin uğda təqdimatı alətlərin vardı. Həm də rəqabət var. də qurdular orada. Müasir alətlərlə milli alətlərin rəqabətini qurdular. Hər dəfə milli alətlərlə ifada 68 min insan onları alqışlamaqla məşğul oldu. Çox gözəl bir mənzərə idi bu. Yəni Qaraqabax nə ki unudulmur. Belə şeylər də var. Mən də o baxımdan deyirəm ki, ermənlərə verilən mesajlar var idi burada. Kamança olsun, verildi. sarı Məsəl gəlin. Məsələ bir şey deyim. Ermənlərlə bağlı iki element oldu. Mənə çox maraqlı gəldi. Bir Erməni idmançı qalib gəldə bizim idmançıya bir az irə tutmuşdular. O idmandır, yəni olur belə şeylər. Amma cəmaət də başa düşməli olurdu. Artıq təktəşürdə o yerə çatdı ki, heç bir sahədə Erməni bizdən qabaq deyil və hər səhifədə biz də ola bilərik, uduzmaq bəli, olmaz. Bəli. Bu bir istəkdir, bu arzudur. Yəni bu psixoloji cəhətdə millətin hazırlığıdır. İkinci element. Ermənilərə birinə qalib gələndə, yuh veriləndə prezident otoriyanı sakitləşdirirdi bir element idi o. Sizə Azərbaycanda yaşayan, Qarabağda yaşayan Ermənistanlı Azərbaycanlılara biz sahib çıxa bilərik. Ermənistan o vəziyyətdədir ki, heç Ermənistanda onlar Ermənlərə görə sahib çıxa bilmir. Bu gün enerji 4 dəfə bahadır Ukraynadan bahadır. Bu gün orada sosial vəziyyət çox bərbad vəziyyətdədir. Ölkə rəhbərliyinin legitimliyi yoxdur. Yürüttüyü siyasət iflasa uğrayıbdı. Qoltur altı bir dövlətdir, amma mən Azərbaycanda yaşayan bütün Azərbaycanlılar kimi Ermənistan əslində Azərbaycanlılar da sahib çıxa bilərəm. Hələ baxsan Yerivandan gəlmisən, sənə qarşı yux var, qarşına ola bilirəm. O da özü də bir mesajdır və mən onu həddən artıq ciddi ciddi Biliyicim. aldım. Orada siz bayaq bəzi məqamlara toxundunuz. Avropanın idmanla birləşdirilməsinin gətirdiyi dividendlər nədir? Bu Avropaya nə üçün lazımdır? Bilirsiniz, e, burada tərəflər e, birisi üstünə düşənləri elədi Azərbaycan tərəfi. Tərəflərdən birisi çığallıq elədi. Avropa tərəfi Azərbaycanın da bu yolundan keçməsi üçün səs vermişdilər. Onlar bu Azərbaycanda keçilməsinə dəstək verməliklər hər mənada. Doğur da Avropa ölkələrinin əksəriyyəti bunu elədilər, amma bəzi ölkələr bu məsellərə kölgə salmağa çalışdılar. Bu bunu göstərdi ki, istənilən əməkdaşlıqda element olaraq, çağırış olaraq idman nəzərə tutulursa, bunu siyasətləşdirib ölkəmizin əleyhinə yiritməyə çalışan qüvvələr tapıla bilər. Doğrudur, Azərbaycan hazırlıqsız yaxalanmadı. Bu məsələnin qarşısında dayandı. Amma hər halda mən hesab edirəm ki, bu ayrışətçiliyə də Azərbaycan tərəfi şahid oldu və dostların düşmənlərinin də təsrifatında bildi ki, kim kimdir. Yəni əslində ümünbəşəri dəyər olan idmana idmanın da ucundan tutub ölkəmizə qarşı gəlmək, ölkəmizə düşməslikdən başqa bir şey sayılmaz ki. Mən bunu bir dəfə də İctimai Televiziyada bu demişdim. Həm də ölkə daxili təsrifatda da bu ciddi bir şey oldu. Yəni bəzi siyasi qüvvələr ki, cılız şəkildə, nəticəsiz olaraq etirazlar eləmək və kölgə salmağa çalışdılar bu proseslərə. Məlum oldu ki, ölkə təsrifatında, partiyalarda təsrifatında radikal və konstruktiv yanaşma yox, milli qüvvə və qeyri-milli qüvvələr var. Ən əsəbonda qeyd etlərdə milli qeyd etlər və qeyrimilli qeyd etlər vardı. Mətbuatda milli və qeyrimillilər vardı. Millilər ölkəsinin dövlətinin yanında olanlardır. Bu dövlətin tədbiri, bir partiyanın tədbiri deyil, hökumətin tədbiri deyil. Bu dövlət tədbiridir. Burada hər bir vətəndaşdan tutmuş bütün partiyalar ortaya səy qoymalıdırlar. Siz bayaq qeyd etdiniz kimi. Amma e, digər ki vətəndaşlarımız indi özləri səy qoyurdular. Onlar kimsə bir söz deməmişdi ki, bu həm doğru göstərirdi ki, Azərbaycanda milli iradə və xalqın istəyi tövlükdə millətin yanında olan, dövlətin yanında olan bir istəkdir. O alternativ olmaq istək deyil. Bu dövlət öz xoşbəxtliyini, bu insana öz xoşbəxtliyini dövlətin xoşbəxtliyində axtarır. Bu üçə çıxdı. Amma Avropada həm də bir dərs aldı çünki nə qədər təftü göstərməyinə baxaraq Azərbaycan mükəmməl şəkildə birlik nümayiş etdirə bilən bir xalqdır və heç kimin boyundurğuna girməyəcəkdir. Bunu biz əməllərimizlə sübut elədik və biz mesaj verdik ki, biz bəşəriyyətdə qlobal bir siyasətin olmasını, bir vahid əllə kimi yaşamaq istəyirik, amma müxtəlifliklərin vəhdətində biz Azərbaycanın hörmət olunması, Azərbaycan müstəqilliyinin qorunması, onun ərazi bütövlüyünün tanınması müqabilində əməkdaşlıq edə bilərik. Əks halda biz mübarizəmizi aparacağıq. Yəni bu da bir, e, bir mesaj olaraq mən hesab edirəm ki, cəmiyyətə verildi. O mənada bu Avropa oyunlarının təsir idman kimi yox, hər mənada Azərbaycan əhmiyətli oldu. Amma mən yenə deyirəm, təəssüf hissi ilə onu qeyd etməliyəm ki, bəzi Avropa dövlətləri və təşəssütləri özlərinin qoyduğu qaydalarda ki, göstərdilər ki, Müasir dövrün çarxışlarında birləşdirici eləmək kimi, əməkdaşlıq kimi idman mühüm amildi. Ona belə kölgə salmağa çalışdılar, cəhd elədilər. Amma mən buradan bir dənə çıxış olaraq, elə icazə versəz, Azərbaycan hüquq mühafizə orqanlarına, təhlükəsiz qüvvlərinə təşəkkürümü bildirmək istəyirəm ki, çox mükəmməl bir dağılanış qoydu. Dağılışlar Nazirliyi, Milli Təhlükəsizlik Nazirliyi, Ordu, Daxili Qoşunlar və s. həm son dərəcə modern davranışlar qoydular. Son dərəcə mükəmməl saat mexanizmi kimi işlədilər, həm də düşmənlərinə bir mesaj verildi ki, bizim ölkəlimizin ciddi şəkildə gücü var, yaxşı tərbiyəli qüvvələri var. Siz bizlə terror diliylə, baskılarla, başqacız danışa bilməz. Həm də bir mədəni davranış örnəyi qoya bildilər. Buna görə bunda bir rəng qatdı məsələlərə. Avropanın və daxılda olan bəzilərinin köncə salmaq cəhdlərinin üstündən xətt çəkən bir davranış oldu, hesab elidirmiş. Elidirdiz, bu qədər medal qazanarıq açığı yox. Yəni çox ıı, böyük dövlətlər və idmanla artıq damğa basmış dövlətlər vardı müxtəlif növlərdə. Mən təəccübləndim, yəni idmançılarımız göründüyü qədər bu təkcə fiziki gücə və hazırlığa yox, həm də bir az içdən həyəcana və millətə və dövlətə bağlılığa bağlı olan bir məsələdir. Hətta mən sizə deyim ki, idmançılarımızdan bəziləri orucudlər və belə halda mübarizə apardılar və qalib gəldilər, medal alırdılar. Yəni bu artıq bir savaş idi o idmandan başqa milləti təmsil elmir. E, Mən idman gücümüzü də kifayət qədər cəmiyyət tanımırmış. Əlbəttə tanımırmış. Əgər təəccübləniriksə. Tanımırmış, həm də başqa dövlətlər də tanımırdılar. Yəni başqa dövlətlər təəccüblənirdilər o qədər bizim idmançılarla qarşılaşanda təcrübəsiz gənc idmançı bir də görürdün bir neçə qat dünya çempiondan qarşı-qarşı çıxıbdı və ona az qalıb bir e, məğlubiyyət dərəcəsə çatdırıb oldu. E, etraf eləyirdilər ki, biz belə gözləmirdik. Yəni bu bizim millət olaraqdan hər mənada hazırlıklı olmağımız o bəxtə bəlkə olar deyirlər. Millətin o lazım olan məqamlarda bütün potensialını toplama imkanını qələbə görsə... acılığı təsir edirdimi? Bizim bir Qarağaqda qələbə acılığımız var. Bütün Məsəl... bunlar idmanda qalib gəlməyimizə, medallar qazanmağımıza bütün, rəvaç verirdimi? Mütləq verirdi. Mütləq verirdi. Məsəl üçün idmançılarımız hər dəfə himnə çaldıranda onlar himni özləri ifa edirdilər, mən görürdüm. Ağlıyırdılar bəzən. Onlar çox həyecanlı olurdular. Onların əlindən gələn odur. Yəni bu Qarabağ savaşında gedən yolda bu gün onun üzərinə düşən göyəv od onu eləyir elir və rahatlıq tapırdı. Əlbəttə, onun gözü qarşısında itirilmiş torpaqlar, öldürülmüş uşaqlarımız, övladlarımız, əsir düşmüş qadınlarımız gəlirdi və təbii ki, o həyəcan içərisində onlar idmanda daha da güc alırdılar və rəqiblərini məğlub edirdilər. Doğrudur bu idmanda, amma kim nə desə desin, ruh olmadan orada ruhların savaşı gedirdi. Ruh olmadan o qələbəni qazanmaq, fiziki cəhətdən qazanmaq imkanları olmazdı, mümkün deyildi. Mən e, idmançılarımızı bir daha təbrik edirəm. Təbii ki, biz bütün idman növlərində azarcəşdirirdik, amma mən Yenə də deyirəm, mən təəccübləndim ki, bizdə populyar olmayan idmanlarda belə bizim idmançılar artıq ciddi şəkildə e, məsellərə daxil olmuş. Gücü atırlar. varmış. Gücü varmış. Həm də indiyə qədər bəzi ölkələrdən biz idmançılar gətirirdik falan, amma indi öz ölkəmizdə doğulmuş idmançılar hesabına ciddi qələbələr e, qazandılar. Bu o deməkdir ki, artıq Azərbaycanda idman məktəbi formalaşır. Yaxşı sağlam gəncliyimiz olacaqdı gələcəkdə inşallah. Yəni gələcəyimiz sağlam bir gəncliyə, mübariz bir gəncliyə, millətçi dövlətçi bir gəncliyə landa olacaqdı və belə millətə zəval yox təsəbbüd edəcək. Alim Qasımovun təqdimatını deyək. Alim Qasımov onsuz da dünyaya çıxmış bir sənətkardır, Azərbaycanın dünya şöhretli bir neçə sənətkarımızdan biridir. Onun xalqça üzərində oxuması sizin yaddaşınızda hansı izi qoydu? Mən başa düşdüm. Xalça elementi mədəniyyətləri, müxtəlif mədəniyyətlərin bircə şəkildə təqdimatıdır. Azərbaycan mədəniyyəti müxtəlif mədəniyyətlərdən formalaşıbdı və dünyada onu istəyir. Müxtəlifləri qorunmaq şəklində birlik. O xalçanın üzərində Alim Qasımov səsi Qarabağ səsi idi. Yəni o xalça üzərində Qarabağın xüsusi bir yeri olan, Azərbaycanla məxsus olan bir Qarabağ, Qarabağın və onun səsinin orada qaldırmaq da çox ciddi bir simvol idi. Mən deyərdim ki, bəlkə belə simvollaşdırmaq olardı ki, Bu xalça bir məşəl idi. Alim Qasımovda onun səsləmən dili idi, alov dili idi. Amma Qaraqabax kimi görsənən bir dili idi və Sarı Gəlinlə də sonradan bu onun ətrafının düzəldilməsi, kompozisiyanın daha ciddi bir məsələvi. Həm Sarı Gəlin bizimdir, Qaraqabax bizimdir və biz ona o üçlükdə xalça üzərində gəldik və nə olacağı kimi bir çağırvış idi. Çox yerində olan bir element idi. Dəşlər Mən ona görə siz deyirsiz televiziyanın təbliğatı. Mən təsadüfi vermədim o sualı ki, əslində ciddi sənətə olmayan insanları televiziya daha çox reklam eləyir və gənclərin qəhrəmanına çevirirlər. Amma biz bir daha gördük ki, bizim təbliğ edəcəyimiz, daha yaxından cəmiyyətə bəl, tanıdacağımız tam başqa insanlar var və onlar Azərbaycanın başını uca etməyə hazırdılar və qadirdilər. Bəl, o mənada. Mən təşəkkür edirəm və sizin simazda elə simat elibcə təşəkkür edirəm ki, Temperlər verilişlər onun üstünə apardığınız verilişlərin özləri çox aktual məsələlər toxunursuz. Şəhidlərlə bağlı ardıcıl olaraq bizdə istifadə edir verilişlər gedir. Çox gözəl toxundunuz. Elə gənclərimiz var ki, onlara təbliğ olunması çox böyük ehtiyac vardı. Bəli. Oradakı idmançılarımız hər dəfə Azərbaycan himnini çaldırmaqı, bayrağını qaldırması. Elə sor 4 qat, 5 qat Avropa çempionu, dünya çempionudur. Bu elə-belə -elə bir məsələ deyil. Gənclər bilməli ki, onların qəhrəmanları kimlərdir. Bəli. Və biz artıq gənclər üçün biz onlar üçün nümunələri bu formatda göstərməliyik. Bayaq verilişlərlə, lazım olmayan insanları çıxarmaqla, nə bilim bəlkə indi mən deməyim doğru çıxmayacaq. Biraz bunların sırıqalı oğlanları çıxarmaqdansa, bu gəncləri çıxarmaq lazım və göstərmək lazım ki, Azərbaycan türkü budur. Bizim xalqımız budur, bizim dövlətimiz budur və hər kəs ondan qürur duyur. Və Azərbaycan prezidenti onlarla salamlaşanda, qucaqbaşında, minbərə çıxıb bir yerdə qucaqlaşanda O görmə. Azərbaycan e, prezidenti məqamıdır. Simvoldur, ölkəni təmsil edir. Yəni dövlət adamı bağırara basır deməkdir. Yəni dövlət belələrinə sahib çıxacaqdır. Və mən burada yerə gəlmişkən aldadılmış kəssələrimə, kəssələrimizə üstüb deyirəm ki, bəzi məqamlarda dövlətə qarşı çıxmayın. Hər bir adam öləndən sonra bu vətənin torpağına çevrilir. Vətən torpağı insanlardan ibarət olan cismindən ibarətdir. Siz də bu vətənin hələlik sağ olan, ruhu daşıyan hissələrisiz. Sabah vətəndaş olacaqsınız. Hoşbaqlığınızı ölkəmizin hoşbaqlığı içərisinə axdırmaq lazımdır. Vəli idmançılarımız kimi olmaq lazımdır, onlara xidmət etmək lazımdır. Bu dövlətə, bu millətə xidmət edəməsə, onun hoşbağını təmlə edəmsə, ayrı-ayrılıqda nə bir ailə, nə də bir gənc hoşbaq ola bilməz, mümkün deyil. Həm də son olaraq onu soruşmaq istəyirəm. Bu gənclərə qoyulan vəsait, gənc idmançılara xeyli vəsait qoyulur və bu vəsait geri necə dönəcək? Bundan sonra. Əvvəla insana qoyulan vəsait investisiya Azərbaycan da artıq prioritet bir siyasətdir. Yəni bu investisiyalar qoyulsun. İnsan insan amilindən mühüm amil yoxdur. Argentinanın bir təssifatı var. Deyil, bir dövlətin industriyal qaynaqları, coğrafi məqamı hər nəyə olursa olsun, amma insan amilindən doğru istifadə olunmasa, orada heç də nail ola bilməz. Hər şey həll elən insandır. Ona görə Azərbaycan da insan amla son vaxtlar ciddi şəkildə inkişafə qoyulur. İstə bir alimlərimiz olsun, istə idmançılarımız olsun. Onlar maddi cəhətdən götürsək belə, bir idmançımıza qoyulan vəsait günün birində gedib bir dünya çempionu olanda o vəsaiti qaytarıb çox rahatlığın artdırmasıdır. Yaxud bir alimə şərait yaradarsansa, onun elədik bir kəşf millətlərlə müqəsdə bilən bir kəşf ortaya qoya bilər və belə nümunələr vardı. Üçzadə kimi bizim Azərbaycan kökənli insanlarımız xarışda bu ə, məsələləri ortaya qoyublar, nümunələr ortaya qoyublar. Mən hesab edirəm ki, bu davam eləm deməlidir. Bu itməyən vəsaitdir. İtməyən vəsaitdir və üstəlik də bu tədbirlərlə də ölkənin sabit olması, ölkənin bütün sahələrinə investor qoymağın da mümkün olmağı göstərildi. İndi-ə qədər ölkədə təkcə enerji qaynaqları ilə bağlı olan sahələri e, qoyulursa, Azərbaycan həm də bu gün özünün intellektual cəhətdən çox üstün bir cəmiyyət olduğunu göstərdi. Mən necə verirəm, bəzi şirkətlər Azərbaycanın texnoloji məsələlərləndə başqa məsələlər, intellektlə, insan amilinə bağlı olan məsələlərlə də yanaşı müştərək işlər görməkdə maraqlı olacaqdılar. Mən bu nədir? Sizin bir